Demək, mən bu barədə biraz ətraflı danışmaq istəyirəm. Buyurun. Əvvəlcə o barədə danışmaq istəyirəm ki, Diqlasda niyə bu faciə baş verib və niyə görə minlərlə sahibkar bu şəkildə cəzalandırılıb? Niyə görə bu insanlar çarəsiz vəziyyətdə qalıblar? Niyə, necə oldu ki, bir göz qırpımında, bir neçə saatin ərzində 100 milyonlarla manatlıq əmlak məhv edildi? Necə oldu ki, sığorta sistemi işləmədi? Niyə bu insanlar qalıblar ortalığa, bunlara heç kim sahib çıxmır? Ona görə də əziz həmvətənlər, deməli, təkcə Diqlasda obyekti yanan həmvətənlərimizi demirəm, bütövlükdə kiçik sahibkarlıqla məşğul olan, o cümlədən mənə dəyməyən ilan 100 il yaşasın fəlsəfəsiylə, bu hökumətlə problemim yoxdur, məni siyasətə qoşmayın kimi düşüncə ilə özünü sakitləşdirən bütün həmvətənlərimizi monitor qarşısına, ekran qarşısına dəvət eləyirəm. Onlara izah eləmək istəyirəm ki, bax, əyanı bu Diqlasın nümunəsində yaratmaz idarə etmə və korrupsiya siyasətə qarışmayan həmin o sadə vətəndaşımızı necə bədbəxt edir, onu çörəyə möhtac edir. Tam məsuliyyətlə bəribaşdan deyirəm ki, Diqlasda minlərlə kiçik sahibkarın yaşadığı bu gün o faciənin səbəbi idarə etməklə bağlıdır. Bir mənalı şəkildə. İndi mən onu bir-bir sübut eləyəcəm. Bir, ondan başlayaq ki, hadisə baş verən kimi mən Google-da axtarış verdim. Ticarət mərkəzində yanğın yazdım. Hər kəsi yoxlamağa dəvət eləyirəm. Görün, onlarla xəbər çıxacaq. Deməli, ən çox yanğının olduğu hər halda Azərbaycanda yer ticarət mərkəzləridir. Demək olar ki, elə ticarət mərkəzi yoxdur ki, orada nə vaxtsa yanğın çıxmasın. Yəni, ticarət mərkəzində yanğın çıxmağından təbii bir şey yoxdur Azərbaycanda. İndiyə qədər əksər ticarət mərkəzləri artıq bundan keçiblər. Bunu ən belə sadə adam da bilir. O cümlədən orada işləyənlər, o cümlədən ölkənin müvafiq orqanları bunu yaxşı bilirlər. Amma buna baxmayaraq görün nə baş verir. Deməli, artıq neçənci dəfədir? Birinci sual bax hökumətə budur. Necə olur ki, 100 milyonlarla manat Fövqəladə Hallar Nazirliyinin müxtəlif texnikaları üçün, onların təchizatı üçün pullar xərclənir, təmtəraqlı nümayişlər, paradlar keçirilir, amma biz bir obyektin də vaxtında söndürüldüyünü, bir fövqəladə hadisənin də qarşısının vaxtında alındığını görə bilmirik. Yanıb qurtarır, təbii şəkildə sönür, betonlar qalır ancaq, beton da onsuz da yanmır. Deməli, istənilən obyektdə biz bunu müşahidə edirik. Birinci sual budur, ticarət obyektləri yanına bu qədər meyillidir, amma onların yaxınlığında xüsusi plan yoxdur ki, onlar ən qısa müddətdə necə söndürüləcəklər. Ticarət obyektləri yanına meyilli olduğu halda bu böyüklükdə, indi həmin obyekti idarə edən adamın dilindən eşitdim ki, obyektin qiymətini 25 milyon manat qiymətləndirir. 25 milyon manatlıq bir obyektin niyə sığortası yoxdur? Və bugün elan elədi həmin o idarəçi, sığorta yoxdur. Gün ərzində onu axtarırdım ki, obyektin sığortası var yoxsa yoxdur? Sığorta yoxdur. 25 milyon manatlıq. Və hökumət hara baxır? Bax, bilə-bilə, bu hökumət nə üçündür? Mən soruşuram. İlham Əliyev, sənin hökumətin nə üçündür? Əgər Bakıdakı bütün ticarət mərkəzlərində indiyə qədər vaxtaşırı yanğınlar olubsa və indi 25 milyon manatlıq minlərlə dükanın yerləşdiyi ticarət mərkəzində nə xüsusi yanğından mühafizə sistemləri tətbiq olunmursa, nə də həmin obyekt sığorta olunmayıbsa, burada hökumətin birbaşa məsuliyyəti yoxdurmu? İkinci məsələ. Siz baxın, əziz həmvətənlər, Bakı şəhərinin son illərdə bu çoxlu saydakı yeni binalar tikilib, yollar dar, yollar deməli hansı ölçüdə qalıb? Bir-iki istisna ilə. 70-ci illərdə, 60-cı illərdə olan darlıqda əksər yollar qalıb. Amma Bakı 3 dəfə böyüyüb. Hər yerdə tıxacdır. Böyük şəhərlərin hamısında təcili yardım üçün, yangın söndürənlər üçün ayrıca bir yol palasası olur. Ondan yalnız fövqəladə hallarda istifadə olunur. Fövqəladə hallar zamanı yangın söndürən maşın, təcili yardım maşını, onlar gəlib tıxacda qala bilməz. İndi siz baxın. Binaların tikinti zamanı həmin yanğından mühafizə standartlarına əməl olunmur. Biz bilirik hamımız ki, hansı qaydada bu məsələlər həll olunur. Müvafiq orqanla necə razılaşdırılır bu məsələlərin. Hamısında korrupsiya var. Yollar dar, xüsusi olaraq nə təcili yardım maşınları, nə yanğın söndürmə maşınları, nə də xüsusi texnika üçün xüsusi ehtiyat yollar yox. Və nəticə də göz qabağında.
Və nəhayət, bilmirəm indi sizin texniki imkanınız var yoxsa yoxdur. Biz danışa-danışa həmin lenti göstərmək olar yoxsa yox. Turan informasiya agentliyi aymışdı. Vertolyot gəlir, yenə də deməli suyu yanığına yox qırağına söpür, tökür. Deməli, mənim yadıma düşdü Azərbaycandakı çox məşhur yanğınlardan biri. 5 il bundan qabaq Azadlıq prospektində o hündür mərtəbəli bina ki yanmışdı, 17 nəfər yandı, sonra da gedib bir JEK müdürünü tutdular, bütün məsuliyyətdən bu şəkildə yayındılar. Azərbaycan cəmiyyəti o zaman şoka düşmüşdü. Bir binada 17 nəfərin ölməsindən, pəncərədən özünü atan kim, yanıqdan ölən kim, böyük bir faciə yaşanmışdı. O zamanki videoları xatırladım, mən səhifəmdə də paylaşmışdım. O zaman da həmin problem idi, vertolyot yaxınlaşır, gəlir ətrafa, kənar yerə suyu tökür. Yaxşı, bu 5 ilin ərzində bu öyrənə bilmədilərmi ki, suyu hara tökmək lazımdır? Ən elementar işlərin öhdəsindən niyə gəlmədilər? Bilirsiniz, mən burada bu barədə danışan zaman xüsusi burada bir mötərizə açıb demək istəyirəm ki, çoxlu sayda, deməli, sıravi yanğın söndürənlər, o alovla çarpışan insanlar var, onlar həyatları bahasına risk edirlər, tüstüdən alovdan boğularaq gedib o yanğınları söndürürlər. Bu barədə də biz danışanda onların xətrinə dəyə bilər. Onlardan getmir söhbət. Əziz həmvətənlər, əziz zəhmətkeş qardaşlarımız, sizi ilə bir problem yoxdur. Biz sizin əməyinizi yüksək qiymətləndiririk. Yəqin ki, sizin fədakarlığınız olmasaydı insan həyatı da məhv olardı. Həmin o yanğın başqa yerlərə də keçə bilərdi. Şəhərin mərkəzində sıxlı olan bir yerdə baş vermişdi bu. Siz fədakarlıq edirsiniz, amma söhbət idarə etmədən gedir. İdarə etmədən gedir və bu üsullar, bu vasitələr təkmilləşdirilməlidir. 4-5 mərtəbəli binadır. Nə var axı onun hündür nərdivanlı qurğuları olmalıdır. Onu düz yuxarıdan, niyə aşağıdan yuxarı? Yuxarıdan aşağı düz, dəqiq ünvanlı şəkildə o yanğın söndürülməlidir. İndi 50 metr hündür, daha doğrusu 50 mərtəbəli binaları söndürürlər. Ondan üçün xüsusi texnikalar var. İndi 4-5 mərtəbəli binada yanğını söndürmək müasir Azərbaycanda niyə problem olmalıdır? Yaxşı, bir mərtəbəli o narkoloji dispanser yanır axırına qədər. 4-5 mərtəbəli ticarət mərkəzi yanır axırına qədər. Burada deməli ikinci günahı çıxdı mı hökumətin? Ən vacib günahı haqqında danışmaq istəyirəm Sevinç xanım. Bu barədə, əziz həmvətənlər, bu deyəcəklərim olduqca mühümdür. Çalışın bunu, deməli, paylaşarsınız. İndi baxanlar baxsın, baxmayanlara da çatdırın. Bu olduqca vacib bir mesajdır. Söhbət Azərbaycanda sığorta bazarının bilə-bilə məhv edilməsindən, onun monopoliyaya götürülməsindən və bu səbəbdən də sizlərin bugünkünə düşülməsindən gedir. Bu barədə rəqəmlərlə, faktlarla danışacağım, sizə izah edəcəm ki, bugün o minlərlə sahibkarın başına gələn faciənin səbəbi yenə də nəfsdir, tamahdır, monopoliyadır, daha çox qazanmaq eşqidir. İndi keçək konkret olaraq rəqəmlərə. Deməli, hadisə baş verəndən sonra kiçik bir araşdırma apardı. Məlum oldu ki, 2018-ci ildə Azərbaycandan vurtut, deməli, bu sığorta biznesi Azərbaycanda ümumi daxili məhsulun 0,9% olub. Yəni, 1% də deyil. Baxdım beynəlxalq standartlara. Məlum oldu ki, beynəlxalq dünya ölkələrində standartlara görə azı 8-12% ümumi daxili məhsulda sığortanın yeri var. Yəni, sığortanın dövriyyəsi o qədər böyüdür ki, təsəvvür elədiyiz. Dünyada bu 8-12% arasıdır. Azərbaycanda 1%-in altındadır. Bax, sığorta biznesinə və o cümlədən sığorta təminatına hökumət səviyyəsində imkan verilmir. İndi baxdım ki, bu niyə görə belə baş verir axı? Deməli, çıxdı ortalığa dərhal monopoliya, hökumətin nəfsi, hakim ailənin biznes maraqları çıxdı ortalığa. Baxdım, araşdırdım, bu sahədə yalnız və yalnız hakimiyyətə ən yaxın ailə, ilk növbədə hakim ailə və ətrafında da oliqarxların sığorta biznesinə girmək imkanı var. Heç bir sadə adam bu elitar, xüsusi razılıqla yaradılan biznesə müdaxilə eləyə bilməz. Və burada dəhşətli böyük qazancdan söhbət gedir. Heç nə eləmədən çox böyük qazancdan gedir söhbət. Bir neçə rəqəmə diqqət edin. Diqqət edin, bilirəm rəqəmləri çox adam sevmir, amma rəqəmləri öyrənmək zorundayıq. Bugünkü günə niyə görə düşdüyümüzü bilməkdən ötürü rəqəmləri dinləməyə səbrimiz çatmalıdır. Baxıram 2019-cu ilin yanvar ayında sığorta bazarındakı vəziyyətə. Deməli, 2019-cu ilin yanvar ayında ölkənin sığorta şirkətləri 88 milyon manat pul toplayıblar. Veriblər sığorta olunanlara 17 milyon manat. Bilirsiniz bu nə deməkdir? Deməli,
Bir, əhaliyə bir ödədikləri sığorta ödənişlərindən 5 dəfə artıq pul toplayıblar. Onun 5-də 1-ini veriblər əhaliyə. Təmiz mənfəət bu prosesdə 4 dəfə 400%-dir. Siz təsəvvür edirsiniz, dünyanın harasında belə bir şey ola bilər ki, hansısa biznesdə bu qədər böyük gəlirdən söhbət getsin. Başa düşürəm, indi rəqəmlər şərtidir. Burada deməli müəyyən minimum həddə də olsa vergilər və sair də var bunun içində. Amma çox dəhşətli bir gəlirdən söhbət gedir. Başa düşdünüz indi nədir burada məsələ? Deməli ancaq öz əllərində saxlayıblar. Heç bir xarici sığorta şirkətini ölkəyə buraxmırlar. Heç bir rəqabət mühitinə imkan vermirlər. Sığorta işini sadəcə pul yığmaq işinə çeviriblər. Gerçəkdə insanlara pul ödəmirlər. Baxın, indi bu ticarət böyük obyektləri kimi mərkəzlər bəs niyə sığortasız qalıb? Çünki baxır o sığorta şirkətinin rəhbəri. Amma bu sahədə risk çoxdur ki. Bu sahədə bunlar doğrudan da yana bilər və bunu doğrudan da ödəmək olar. Bunlar o sığortaya girişirlər ki, orada risk çox nadir hallarda olur. Deməli, belə işlərdən qaçırlar, yaxın durmurlar. Bəs necə qaçırlar? Məsələn, həmin o 25 milyonluq obyektin sahibi gəlir deyir ki, mən obyektimi sığorta eləmək istəyirəm. Ona deyirlər ki, yaxşı, sən obyektə qoyuruq qiymət biz 2 milyon dəyərində. Hadisə də olan zaman, misal üçün deyirəm, 2 milyonluq obyektdə hadisə olan zaman bunun hansısa bir faizə sənə ödəniləcək. Məsələn, 10% olacaq 200 min manat. Rəqəmlər şərtidir. Demək istəyirəm ki, nə qədər kiçik rəqəmlər. Amma bu qədər də ödəniş eləyəcəksən aylıq. Deməli, nə baş verdi? Həmin o mülkiyyətçiyə mesaj verirlər ki, biz səni sığorta eləmək istəmirik, çünki sənin işin risklidir, burada gerçəkdən də yanğın ola bilər. Biz orada sənə pul ödəmək üçün deyirik. Bizim sığorta şirkətləri vətəndaşa xidmət üçün deyil, vətəndaşdan pul yemək üçündür, pul toplamaq üçündür. Başqa cür necə ola bilər ki, bir ayın ərzində 17 milyon xərcləyib 88 milyon qazanırsan? Heç narkobaronlar belə bu cür faizlə pul qazanmırlar. Dünyanın harasında silah ticarətində var bu pul. Harada neftdə, qazda var bu pul. Yüksək texnologiyalarda var belə pul. Bu dərəcədə bu faizlə pul qazanmaq dünyanın harasında var, yoxdur. Amma hələ bu harası deyil. Bu hamısı deyil. Deməli baxıram, araşdırmanı davam edirəm. Baxıram ki, bu sığorta şirkətlərinin məsələn yanvar ayında mən indi bütövlükdə illər üzrə hamısını araşdırmadım. Ona baxdım, yoxdur. Bir ayın nəticəsinə görə deyirəm mən. Deməli yanvar ayında baxıram 88 milyon pul toplanmayıb sığorta şirkətləri tərəfindən. Onun 46 milyon manatı bir şirkətin payına düşür. Kimdir bu? Kim olar acaba? Əlbəttə Paşa Sığorta. Deməli beləliklə bütün sığorta bazarının 50%-dən artığı hakim ailənin sığorta şirkətinindir. Baxıram, bəs həmin o Paşa Sığorta yanvar ayında 46 milyon pul toplayıb. Bəs sığorta elədiklərinə nə qədər pul verib? Bilirsiniz nə qədər? 1,4 milyon manat. 46 milyon toplayıb, 1,4 milyon verib. Verdiyindən nə qədər çox toplayıb? 33 dəfə. Başa düşdünüz? Necə işləyirlər bu sistem? Ona görə də başqalarını bu işə buraxmırlar. Sığorta biznesi olub bu hakim qruplaşmanın, korrupsioner qruplaşmanın əlində bir mənalı monopoliyadan çox sırx, həddindən artıq qəti, sərt bir nəzarət var bu biznesə. Heç bir kənar adam bura girə bilməz və burada vətəndaşın haqqını, hüququnu düşünən yoxdur. Bax bunu, əziz həmvətənlər, danışdım sizə, sizə izah eləməyə çalışdım ki, bu mənim bir müxalifət partiyası sədri olaraq vəzifəmdir. Sizə hökumətin yaratma siyasətini faktlarla, rəqəmlərlə çatdırırım və sizi inandırırım ki, sizi olduqca pis idarə edirlər. Sizi ümumiyyətlə vətəndaş yerinə qoymurlar, sizinlə hesablaşmırlar. Özlərinin maraqlarını düşünəndə onun onda biri qədər də sizi saya salmırlar. Mən bilirəm ki, indi gəlirəm konkret suallara, Sevinç xanım, sualınızı unutmamışam. Deməli, indi mən baxıram bu günləri imkan tapıb, bir neçə iclasda olmuşam, hamısına baxa bilməmişəm, hər şeyi araşdıra bilməmişəm, bunu etiraf eləyirəm. Amma bir neçə çıxışlara baxdım bu toplantılarla bağlı. Rayon icra hakimiyyəti ilə görüşdü, ondan sonra deməli bu baş administrator, yəqin ki menedjer, oranı idarəçisi ilə görüş keçirilib həmin o sahibkarların. Və baxdım orada bir neçə məsələ diqqətimi cəlb elədi. Biri ondan ibarətdir ki, vətəndaşlarımız çox ehtiyatla yanaşırlar. Deməli, öz aləmlərində siyasi jestlər eləyirlər hökumətə ki, baxın, bizdən indi su istifadə eləmək cəhdlər olar, amma biz sayıqlığımızı itirməmişik. Bir çox adamlar
tez-tez təkrarlayırlar ki, biz prezidentin kursunu dəstəkləyirik və s. Əziz həmvətənlər, sizi başa düşürəm, sizdən inciyən yoxdur, hətta lazım gəlsə bu xətti davam da eləyin, mən sizi başa düşürəm, uşaqlarınız ac qalıb. O şəhid analarını da məcbur eləyirdilər ki, müxalifətin əleyhinə hansısa açıqlama verin, sizin probleminiz həll olunacaq güya. Amma o zaman eləmədilər, 19 yanvara qədər eləmədilər. Ona görə də sizin bir çoxlarınız bizdən güya məsafə saxlamaq istəyirsiniz, biz sizdən incimirik. Biz sizə tək tərəfli qaydada öz xidmətimizi təklif eləyirik. Bax, sizə arqumentlər verdik. O arqumentlərdən istifadə edin. İndi keçirəm orada baş verən pozitiv məqamlara. Deyəsən elə bu toplantıda orada bir xanım çıxış eləyir və deyir ki, bizim bütün bəlalarımız hamısı dözümlü olmağımızdan irəli gəlir. Bizi uşaqlıqdan öyrədiblər ki, səbr elə, döz. Qarabağ getdi, döz. Əmlakın getdi, döz. Çörəyə möhtac oldun, döz. Və bu xanımın çıxışı bütün zalı titrədir, hamı onu alqışlayır. Mən görürəm ki, deməli, bütün bu illər ərzində dediklərimiz boşa getməyib. Millətimiz bilir, fərqindədir ki, onun probleminin kökü nədədir. Və sonra xanım çıxışını belə davam elətdirir. Mənim bir 24 yaşında övladım var, eyb yox, onu da tutun. Bu fikrin altında nə yatır? Ölkədə haqqı deyənləri siz şərliyib həbs edirsiniz. Doğru söz deyənləri siz həbs edirsiniz, şərliyirsiniz. Ona görə, bəli, bu xanım danışır. Və ona görə də ana fəryad edir və onu da gözünə alın, qarşısına alır ki, mənim indi bu haqqı deməyimə görə 24 yaşlı, heç bir günahı olmayan övladımı da şərliyə bilərlər. Amma haqsızlıq o qədər boğaza yığılıb ki, bu ana mərd-i mərdanə deyir ki, yaxşı, onu da tutun, amma mən deyəcəm. Deyəcəm ki, bizim problemlərimizin kökü həmin bu sonsuz həddi, hüdudu olmayan səbirdədir, dözümdədir. Nə vaxta qədər bu davam edə bilər, bu hüquqsuzluq? Bəli, bu anı göstərdi ki, bizim vətəndaşlarımız artıq haqqını bilirlər, haqqını almanın yollarını da bilirlər. Və mən onlara yalnız onu arzu eləyirəm ki, öz haqlarını sona qədər tələb eləsinlər. Sizin indi başınızı aldatmağa çalışacaqlar. İlk gündə buna cəhdlər olundu. İlham Əliyev gəlib çıxmalıydı sizin qarşınıza. Bəli, mən çıxışımın əvvəlində dedim. Necə durub getmişdi Şamaxıya, Axsuya, məktubları topluyurdu. Niyə Şamaxıya, Axsuya gedə bilən dövlət başçısı heç nə olmamış kimi gedib Bakmildə stansiya açılış eləyir. Hansı stansiya? Köhnədən var da bu stansiya. Gedib biraz təmir eləyiblər orada. Deməli, heç nə olmayıb güya ki, minlərlə insanın başı kəsilib, ailəsi ac qalıb. Bilmir sabahları o övladın nə ilə dolandıracaq. Borcu var, evini girov qoyub, kredit götürüb. Və bu insanlar hamısı qalıblar ortalıqda. Niyə görə qalıblar ortalığa? Sənin hökumətinin apardığı monopoliya siyasətinə, acgözlüyünə görə, yaratmazlığına görə, yanğından mühafizə sisteminin işləmədiyinə görə və bu insanlar qalıblar çörəyə möhtac, dövlət başçısı heç nə olmamış kimi özünü aparır, rayonun icra başçısını göndəriblər ki, get cəmaatı sakitləşdir. Heç nə də demir, heç bir vəd vermir, sığortanız yoxdur, özünüz bilərsiniz. Güya ki, bura bir Avropa ölkəsidir, burada hər şey təmin olunub, vətəndaş özü səhlənkarlığından sığorta elətdirməyib. Necə o sığorta eləsin? Onların heç rəsmi sənədi müqabiləsi də yoxdur ki, o yazıqların. Və hər yerdə belədir. Sevinç xanım, bu günləri gündəmimiz çox genişdir. Ona görə mən o birilərə keçməyəcəm. Digər ticarət mərkəzləri ilə bağlı çox dəhşətli faktlar mənə göndəriblər. Vətəndaşlarımız biləndən sonra ki, biz ardıcı olaraq bu sosial problemlərə sahib çıxırıq. Onları dinə gətiririk. Vətəndaşlarımız kütləvi şəkildə öz müraciətlərini bizə çatdırırlar. Və digər ticarət mərkəzlərində dəhşətli qanunsuzluqlar baş verir. Onunla bağlı mən növbəti proqramların birində ətraflı danışaram.